Birinci Qarabağ müharibəsində itkin düşmüş, 30 ildən sonra dəfin yeri və kimliyi müəyyən edilən şəhid Asim Nadiroğlu Səfərovun qalıqları Qəbəldə torpağa tapşırılıb. Şəhid Asim Səfərovun qalıqları Qəmərvan kənd qəbristanlığında dəfn olunub. Dəfin mərasimində rayon ictimaiyyətinin nümayəndələri, hərbiçilər, şəhidin yaxınları, Qəbələ rayon icra hakimiyyətinin başçısı və digər rəsmi şəxslər iştirak ediblər. 94-cü ildən bəri axtarırdıq qardaşımızı. 30 ildir. 30 ilin başında indi tapmışıq qardaşımızı. Bizə xəbər verdilər ki, analizlərin cavabı tutubdu, yəni ki, uşaq tapılıbdır. Sümbülərin indi analizləri düz tutur, gəl, gətiririk. Bugün 8-ci gündür gözləyirdik. Gətir, gəldi. Öz məzarında, öz torpağına qovuşdu. Bir məzarı oldu. Qardaşım 93-cü ildən hərbi xidmətə gedibdi. 94-cü ilin yanvarından itkin düşmüşdü. O vaxtdan bəri axtarırdı həmişə onu. Bu iki gündə 30 ildən sonra yəni onu tapmışıq onu biz. Bu işdə bizə köməklik edən dövlətimizə minnətdarıq. Atam rəhmətə getdi, nə qədər axtardı, tapanmadı, nə qədər yerlərə getdi. Şükür bu günə tapdı. Qalan itkinlər də öz ailələrlə qovuşsun. Daha nə deyim ki, heç kimin gözü yolda qalmasın, ondan bir şey yoxdur. Qeyd edək ki, 1-ci Qarabağ müharibəsində Füzuli istiqamətində itkin düşən Səfərov Asim Nadiroğlunun Beyləqan rayonunun Şəfəq qəsəbəsində yerləşən Peyğəmbərlik qəbristanlığında naməlum şəhid kimi dəfn olunduğu aşkarlanıb və kimliyi müəyyən edilib.